Videonu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın. Doğru Haber Azerbaycan, sizin operatif haber kanalınız. Tanınmış müğənni Nadir Qafarzadə ailəsiylə birgə olan yeni fotosunu sosial şəbəkə izləyiciləri üçün paylaşıb. Fotoda sənətçinin həyat yoldaşı Sevinç xanım və oğlu Loğman yer alıb. Nadir paylaşımına Allah hər kəsi xoşbəxt etsin, Allah quran evi bəndə yıxa bilməz sözlərini yazıb. Sözü gedən foto görüntünü sizlər üçün də təqdim edirik.